Salam değerli izleyicilerimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizlere Masazır qəsəbəsində yaşayışlı, kupçalı əşyalarla birlikte satılan 3 otaqlı həyət evini təqdim edirəm. Değerli izleyicilerimiz, satışda qeyd edim ki, ən ucuz yaşayışlı əşyalarla birlikte satılan, evin də torpağın da kupçası olan bir 3 otaqlı evdir. Bu evin qonaq otağıdır. Evin yerleşme yeri həqiqətən çox mükəmməl bir ərazidədir. Marşrut dayanacağının tam yaxınlığındadır. Astanovkanın tam yaxınlığında yolu asfaltlı yeni tikilmiş 6 nömrəli məktəbin demək olar ki tam yaxınlığındadır. Otaq bölgüsü koridor vasitəsilədir. Deməli, evə daxil olduqda otaq bölgüsü gördüyünüz kimi koridor vasitəsilədir. Bu hissədə evin birinci yataq otağıdır. Pəncərələrin qarşısı işıqlıdır. Tam yaşayışlı, yəni dolu bir evdir. Qiymət baxımından da çox sərfəli bir qiymətdir. Bu evin ikinci yatağı otağıdır ve burada da yerleşir evin sanuzeli. Kupçalı, eşyalı, marşrut dayanacağına yaxın belə bir həyət evi satılır. Üç otaqdan ibarətdir. Yəni heç bir xərc tələb etmir. Bugünkü gündə al, köç, yaşa vəziyyətində olan bir evdir. Həyətyanı sahəsi kiçik olsa da, yəni xudmanı, baxın belə bir həyətyanı sahəsi var. Küçəsində tam rahat maşın saxlamaq imkanı var. Buyurub zəng edib maraqlana bilərsiniz. Sağ olun.